Bugün ad günüdür mənim anamın. Bugün onu sevgi ilə anıram. Bugün məhz sayəsində o insanın bu fani dünyada mən yaşayıram. Həyatımın nuru, qəlbimin saf səsi. Gecələr yuxuna haram qatardım. Mən lap o çağdan duymuşam nəfəsin. Nə vaxt ki mənə lay-lay oxuyardın. Yadındadır, mən məktəb yaşlarında 8 Martda sənə açıqça verdim. Müəllim bizə eyni şeir yazdıranda mən sənə ayrı yazıb təbrik etdim. Beləcə hər bayram və ad günündə sənə şeirlərimi bağışlayardım. Təbəssüm qonaq idi nur üzündə. Məni bağrına basıb qucaqlardın. Deyirdin gülərək, ay şair balam, zövqünlə sən bənzəyirsən atana. Atam da deyərdi biraz astadan, özümə oxşayıb oğlum, maşallah. 10 yaşım var idi mənim o vaxtlar. Bugün artıq yaşım ötüb 50'ni. Ah necə gözəl idi o zamanlar. Möhür tək qoydu qəlbimdə izini. Hind filmləri o vaxt dəbdə olardı. Hər axşam ailəvi gedib baxardıq. İnsanlar gah gülüb, gah da ağlardı. O filmlərlə bir dünyaya sığardıq. İndi dönüb baxanda o illərə, ürəyimdən çıxan sözlər ahımdır. Atamın səsi sənin gülüşünlə bugün mənim bir xatirə bağımdır. Zaman keçsə də solmayıb o anlar. Qəlbimdə hələ uşaqlıq yaşayır. Necə ki gördüyüm şirin yuxular, əllərin saçlarımı tumarlayır. Dünyamız səninlə ayrı olsa da, tək sənin adınla ilhamlanıram. Qələm xeyli məndən ayrı qalsa da, bugün yenidən sənin üçün yazıram. Bir qu quşu göy sular aynasında baxır övladlarına öz dünyasında. Bir gün o qu quşu yorular, dinər. Eyni sənin kimi səssizcə sönər. Bugün sənin ad günündür anacan. Bugün yenə təbim oyanıb mənim. Sən mənim üçün əl çatmaz ucalıqsan.
əbədi sən anam, mən oğlunam sənin.